Hava nəqliyyatında Baş Gömrük İdarəsinin əməkdaşları tərəfindən küllü miqdarda mobil telefonların ölkənin gömrük sərhədindən qanunsuz yolla keçirilməsi cəhdinin qarşısı salınıb. Belə ki, Doha-Bakı aviary reysi ilə gələn Rusiya və Azərbaycan vətəndaşları yaşıl kanal buraxılış sistemi vasitəsilə gömrük nəzarət zonasını tərk etmək istəyərkən gömrükçülər tərəfindən qırmızı kanala yönləndiriliblər. Vətəndaşlara məxsus çamadanlar rentgen aparatından keçən zaman mobil telefonlara bənzər təsvirlərin əks olunduğu müəyyən edilib. Yoxlama zamanı Rusiya və vətəndaşının çamadanından 40 ədəd, Azərbaycan vətəndaşının çamadanındansa 41 ədəd olmaqla ümumilikdə 81 ədəd əvvəlcədən gömrük orqanına təqdim edilməyən, şifahi, elektron və yazılı formada bəyan olunmayan müxtəlif yaddaşlarda iPhone markalı mobil telefon aşkarlanıb. Faktlarla bağlı araşdırma aparılır.